Azərbaycan ə, Türkiyə münasibətləri barədə danışarkən bu iki tərəfli və çoxtərəfli əsasla paralel olaraq ə, ölkələrimizin iştirakı ilə bir sıra spesifik üçtərəfli, dördtərəfli regional formatlarda mövcuddur. Onların bəziləri ilə bağlı olaraq biz bu gün müzakirə etmək ə, imkanımız oldu və yaxın zamanlarda belə bir formatlarda da çoxtərəfli görüşlərin keçirilməsi nəzərdə tutulur. Hörmətli tədbir iştirakçıları, xanımlar və cənablar, 44 günlük Vətən müharibəsi Azərbaycan-Türkiyə münasibətlərinin bənzərsiz bir nümayişi olmuşdu bütün dünyaya və ölkəmiz üçün tarixi əhəmiyyət kəsb edən bu dövrdə qardaş ölkənin Cumhurbaşkanı ə başda olmaqla sadə vətəndaşına kimi biz Azərbaycana tam dəstəyini, birmənalı dəstəyinin şahid olmuşdu və bu siyasi dəstək, bu mənəvi dəstək bizim gücümüzə, güc qatdı, Azərbaycan xalqına bir ruh yüksəlliyinə səbəb oldu. Və sevindirici hal ondan ibarətdir. Bu günləri Qara Qab bölgəsinin işğaldan azad edilmiş 30 illdən sonra, işğaldan azad edilmiş Qara Qab bölgəsinin yenidən qurulması, ora həyatın qayıtması prosesində də Türkiyə Azərbaycanla birlikdədir. Türkiyə Azərbaycanla bərabərdir və Azərbaycan şirkətləri ilə yanaşı o bölgədə ən çox işləyən, ən çox projələr təkeçirən şirkətlər məhz Türkiyə şirkətləridir və bu fəaliyyətin nəticəsidir ki, biz qısa müddət ərzində ə, tamamilə fərqli bir mənzərənə mənzərəyə şahidlik edirik. Hər ə, növbəti ay yeni ə layihələrin başa çatması, insanların geri dönüşünü biz qeyd edirik, bayram edirik və onu qeyd etmək istərdim ki, bu ilin sonuna kimi Qaraqovl bölgəsinə keçmiş məcburi köçkünlər arasından 20 minlərdən artıq insanın geri dönməsi gözlənilir və 2026-cı ilin sonuna kimi isə 140 minlərdən artıq vətəndaşımız birinci mərhələlərin sonu olaraq Qaraqovl bölgəsinə geri qaydadacaq.